Qardaşlar, bu yürüyüş toru mülazimətliklərə siz xoş gəlibsiniz. Bu qismin 16-cı qismlik dərsimiz. Aldan qismimizdə biz Groovy Script, yəni Groovy kodunu, Groovy yazıqını qanda yazışını dəstəb ki, tonuşturuşu da boğan. Yəni, bu qıtım üçün daha bunu sözləyimiz. Yeni bir əsl tip etsəm, biz aldan qıtımlı qanda Groovy Script-də nəmin ügəndoq? Log Context ügəndoq. Bugün Test Runner nəmimiz. Test Runner nəmin üçün bulur? Üçüncü bura mən burun gəngən müş hierarchy dərcisini bir əsl tip ötə isləgən. Bunun üçün mən yanı bir test case quray. Test case. Onu test case 2 deyip qoyaq, xalqancısını qoysaqım boldu. Ki test case deyip lan qoyaq boldu. Bunun içine bir request koyay country info de. Full country info şuna koy. Hem de muş test case'nin içine muş properties'a name ya ki country name name gəqanda Germany. Qırmanın ismimiz bu. Mış Germany oqiyimiz. Yəni biz yanı bir test stepnin içindən turub ma test case-nin qanda country test case-nin ma property Germany oqiyimiz. Məsələn bunu miyadan qanda bir vasitə test case mana Tanla. Test case name. Okay. ISO kodunu tapın sakmayken. Germaniyanın ISO kodu ne? Okumayken mi? En yaxsı. Özbekistan'ınkini. Use it de koyay. Qaral men özgərçik etməyədi. Mağımız Üzbəkistan, Taşkent. Zaman telefon numarı 998. Yəni müşünə biz qanda Groovy Script arqalıq oxuşunu günümüz. Biz bunu dəsləbdə bir test case-nin içində olsa qanda öyrəndik context. Expand öyrəndik. Əmdə qanda müş oxuşman test case-nin içindəkini test runner-dan oxuyuruq. Bu avtomatlaşdırışın qədəm-qədəm bilimizə köməkdən metodları. Yani dərcisi ən çox nəmə project üçün aqlı. Ondan dinkiyən test suit. Onun kiçikə test case. Onun kiçikə test steps. Muş bu üçün aqlı üçün aqlı. Onda qosa test runner gəldi. Bu test runner-ın alaylı ki, kiçikdən çox qarabmaqdır. Ən kiçikə nəmə? Test case. Adətə test step nəşəyə, ma property qaçılmandıkən test case. Onundan çoğun test suit. Biz ma oxşayış test suit nəşəyə düşünə mə? Həm də bu test suit nə qanda? Miyə kəldik hazır. Miyədən, miyə çıxdıq, miyədən miyə kəldik. Test suit şəkli kəldik. Həm test suit'nin işi yanımız. Biz miyədən, miyə deyiduq, həm manın kəlimiz. Test casing, manasım testing, manasım bana test case. İngilizce'de kendi S qeydilib köplük şeklini işbarlaydı. Test cases oldu. Bu cases'in aşırıyım bak. Ma, ismi test case'de koyuqa çıkar. Bu ne oldu? Test case oldu. Mahmut da koyuqamsaq Mahmut oldu. Test case. Bu test case'de ne bak? Property bak. Üzbekistan işləmə. Bu nə qanda get property value. Qoşdırnaq diqqət qılınlar, mavi yalan dırnaq, mavi çıxanda bütün dırnaq. Name işləmə, mənası name deyə qoyduq. Name. Das manqulsaq üz. Neymiş ki miyadı çıxmaydı?
Çünkü biz qanaq qımdıq? Log info qımdıq. Log info da oqıyıq de şunama. Mana. Mana. Üz mana. Mana qanda mana işləyib mana oquduq miyədin. Bugünkü dərsimiz müşəkcə. Şuna qılıb hazırca biz bu Groovy scriptin qanda log context and test runner üçlü metod deyəndik. Həm kin qismlik dərsimizdə həm rəsmi avtomatlaşdırmış. Avtomatlaşdırmışmış Groovy script arqılıq. Yazımız biz. Şönməyən nöqtələri asıq inkas şəkildə qaldırsanız oldu. Rəhmət.